Belirsiz bütün belə bir danışıq var, belə variantdadır ki, hansı elementləri danışıqlara razılığa da gəlsə, o bir element razılığa gəlməsə, deməli razılıq yoxdur. Bir şey başa düşdünüz? Yox. Bu geopolitika deyil, balanslaşdırılmış siyasət. Yaxşı, bu saat bizim coğrafi siyasətşünasımız Loro Ekspertov hər şey sizə izah eləyər. Salam, mən Loro Ekspertov sizə balanslaşdırılmış siyasətdən danışacağım. Deməli, bu balaca ölkədir. Bu isə böyük ölkədir. Və ən nəhayət, bu lap böyük ölkədir. Əgər balaca ölkə lap böyük ölkə ilə dostluq eləsə, onda böyük ölkə macal tapan kimi öz işini görəcək. O zaman balaca ölkənin dostu lap böyük ölkə onu müdafiə edəcək. İndi gəlin baxaq görək, balaca ölkənin vəziyyəti necədir? İndi bildiniz balanslaşdırılmış siyasətin əhəmiyyətini?